Hər vaxtınız xeyir. Kanal 13-ün efirində keçəlik proqramını izləyirsiniz. Bugün prezident seçkilərindən danışacağıq. Bildiyiniz kimi qarşıdan 2013-cü il prezident seçkiləri gəlir Azərbaycanda. Bu məsələni müzakirə edəcəyik. Studiyamızın qonağı AXCP Ali Məclisinin sədri Həsən Kərimovdur. Xoş gəlmişsiniz Həsən müəllim. Çox sağ olun, təşəkkür edirəm. Qeyd etdim, prezident seçkiləri yaxınlaşır. Ölkədəki seçki mühitini necə qiymətləndirirsiniz hazırki durumda? Hazırki durumda ölkədəki seçki durumu heç də seçkilərin demokratik keçirilməsindən xəbər vermir. Bilirsiniz ki, İctimai Palat olaraq biz 2010 parlament seçkilərindən sonra yarandıq və qarşımıza belə bir məqsəd qoymuşduq ki, ilk növbədə parlamentin buraxmasına nail olmaq. Çox təəssüflər olsun ki, hələlik yəni buna nail ola bilməmişik. Biz iqtidara Yol xəritəsi adlı bir sənət təqdim eləmişik. Həmin sənətdə təbii olaraq Azərbaycanda seçki qabağı, demokratik mühitin yaxşılaşdırılması, seçki islahatlarının həyata keçirilməsi. Çox təəssüflər olsun ki, hələ bu yöndə də iqtidar heç bir addımlar atmayıbdır. Azərbaycandakı bugünkü vəziyyət onu göstərir ki, iqtidar bu istiqamətdə addım atmaq fikrində deyil. Azərbaycandan iki dövrdə yenə də sərbəst toplaşma azadlığı təmin edilmir. Azad mətbuata kifayət qədər baskılar var. Azərbaycanda seçki öncəsi yenə də həbsxanalarda siyasi məhbuslar var. Yenə mitinqə çıxan insanlara qarşı konstitusion hüquqlarını tələb edən insanlara qarşı qaba rəftarlar var. Yenə həbsdə, mitinqdə, piketlərdə həbs olunanlar var. Və bu onu göstərir ki, seçki öncəsi də iqtidar öz köhnə adət-ənələrindən əl çəkmək istəmir və 2013-cü ildə seçkilərin demokratik keçirilməsi üçün heç bir ciddi addım atmaq fikrində deyil. Siz qeyd elədiniz ki, parlament seçkilərinin yenidən keçirilməsindən bağlı mübarizə aparırsınız. Bununla bağlı mitinqlər falan da olur. Qarşıdan prezident seçkiləri gəlir. Belə deyək, prezident seçkiləri yaxınlaşdığı, seçki marafonu yaxınlaşdığı bir müddətdə parlament seçkisi tələbinlə aksiyalar keçirmək vaxt itkisinə səbəb olmurmu sizcə? Bilirsiniz, bu nədən irəli gəldi? Bilirsiniz ki, Beynəlxalq Universitetin rektoru, keçmiş rektoru Elşad Abdullayevin sosial şəbəkədə bir video görüntüləri yayımlandı və biz ondan sonra bildik ki, Azərbaycan parlamenti necə seçilibdir. Sadəcə olaraq bir daha Azərbaycan xalqına sübut eləmək üçün, Azərbaycan xalqını inandırmaq üçün ki, baxın, görün bu Azərbaycan parlamenti hansı üsulla seçilib, necə seçilibdir və sizi orada kimlər təmsil edir. Ona görə təbii ki, biz siyasi partiya olaraq bu məsələyə münasibətimizi bildirməliyik. Eyni zamanda ictimai palat olaraq biz qərar qəbul edik ki, ictimaiyyəti bu məsələlərdən halı etmək üçün, ictimaiyyəti bu məsələlərdən məlumatlarından üçün kütləvi siyasi aksiyalara başlayaq. Eyni zamanda təbii ki, biz paralel olaraq 2013-cü il qarşıda Azərbaycan üçün ən önəmli illərdən biridir, prezident seçkiləridir. Təbii ki, biz paralel olaraq prezident seçkilərinə də hazırlaşmağa start vermişik. Mövcud seçki məcəlləsində bağlı çox ciddi müxalifətin narazılığı var. Bununla bağlı problemin həll olunacağını gözləyirsiniz. Ümumiyyətcə, İctimai Palatada təmsil olunursunuz. İctimai Palatanın bununla bağlı təklifləri nədən ibarətdir? İctimai Palata seçki məcəlləsinə əlavə dəyişiklər edilməsi haqqında özünün ayrıca komissiyasını yaradıbdır. Komissiya bu yöndə işlərini aparır və seçki məcəlləsinə əlavə dəyişikliklər barədə onların özlərinin konkret müddəalara əlavələr və dəyişikliklər barədə fikirləri var və onlar təbii ki parlamentə təqdim olunacaq. Eyni zamanda İctimai Palat olaraq biz müstəqil hüquqşünaslar da bu istiqamətdə müəyyən işlər aparıblar. Onlar da seçki məcəlləsinə əlavə dəyişiklik edilməsi, ümumiyyətlə seçki islahatlarının keçirilməsi istiqamətində öz təklifləri var və bizim məqsədimiz ondan ibarətdir ki, bu müstəqil hüquqşünasların bizim hazırladığımız seçki məcəlləsinə əlavə dəyişiklikləri axırda birləşdirək və konkret ortaya bir sənəd qoyaq. Və bu sənəd üzərində iş gedir və təbii ki, yaxın vaxtlarda o yekunlaşandan sonra müstəqil hüquqşünaslarla, ayrı ekspertlərlə müzakirə edəndən sonra bizim həmin sənədi Milli Məclisin müzakirəsində təqdim edəcəyik. Hər halda bu sizin müzakirə hazırladığınız sənədin müzakirələrində iştirak edirsiniz. Ən ciddi belə deyək, dəyişiklik tələbiniz nədən ibarət? Ən
ciddi təşkil ondan ibarətdir ki, bugün Azərbaycanın ana müxalifətini təmsil edən insanlar seçki məntəqələrində təmsil olunmur. Seçki məntəqələri bir partiyanın insanlarındadır. Güyə orada müstəqillər adı altında da məntəqələrdə ayrı-ayrı şəxslər təmsil olunmalıdır. Biz də bilirik bu Azərbaycan reallığı da o müstəqil adamlar kimlərin sözünü deyir, kimlərin təklifindən seçir. Ona görə biz deyirik ki, kim seçkilərdə iştirak edirsə, kimin prezidentliyə namizədliyi varsa, hər hansı qurumda, siyasi partiyada, siyasi partiyalar blokuda, həmin adamlar da seçki məntəqələrində, dairələrdə, mərkəzi seçki komissiyalarında da onların təmsilçiliyi olsun ki, əgər bunlar həqiqətən də demokratik seçki keçirmək istəyirlər, seçkilərin şəffaf olmağını istəyirsə, qarşı tərəfində nümayəndələrinin məntəqə, dairə və mərkəzi seçki komissiyalarında təmsilçiliyinə şərait yaratmalıdırlar. Həsən müəllim, iqtidar camiasının, iqtidar tərəfinin belə deyək, ən ciddi müxalifətə qarşı seçkilərdə arqumentindən biri arqumenti olur ki, müxalifət belə deyək, vahid şəkildə birləşə bilmir və buna görə də müxalifət zəifdir Azərbaycan. Bu seçkidə müxalifətin birliyi olacaqmı? Bu müxalifət zəifdir sözü bu iqtidar tərəfindən tez-tez səslənir. Təəssüf doğuran odur ki, əgər müxalifət zəifdirsə, niyə müxalifətə 50 nəfərlik piketin keçirilməsinə icazə vermirlər? Niyə müxalifətin mitinqlərin keçirilməsinə icazə vermirlər, əgər bu müxalifət zəifdirsə? Azərbaycan müxalifəti kifayət qədər güclü müxalifətdir. Sadəcə olaraq iqtidar tərəfindən ciddi baskılara məruz qalıbdır Azərbaycan. Bugün Azərbaycan müxalifətinin üzvləri, həm onun liderləri, həm onun partiya rəhbərində təmsil olunan üzvləri, həm onun sıravi üzvlərinin hamısı işlə, çörəklə imtihana çəkilən insanlardır. Ancaq bu insanlar yollarından dönmür. Bu insanlar əqidə adamlardılar. Ona görə bizi zəiflikdə ittiham eləmək absurd bir məsələdir. İqtidarın ən böyük, deməli, dünyada da, beynəlxalq alimdə qəbul olunmuş şərtlərdən də biri budur ki, bugünkü müxalifət növbəti iqtidardır. Əgər o iqtidar güclü olursa, o iqtidar xalqa xidmət eləmək istəyirsə, müxalifətə də şərait yaratmaq. Özündən sonra Azərbaycan naminə, Azərbaycan milləti naminə o müxalifətə də şərait yaratmaq. Müxalifət öz sözünü deməlidir. Müxalifət bu xalqın içindən çıxmış insanlardır. Müxalifət də istəyir ki, Azərbaycan xalqına xidmət. Müxalifətin də təklifləri nəzərə alınsın. Müzakirəyə çıxarılsın. Debatlara gedək. Görək bizim təklif elədiyimiz, yəni ayrı-ayrı məsələlər üzrə təkliflər bu xalqı təmin edir, yoxsa bunları bu gün xalqa xidmət elədikləri bu yolmu xalq yaxşı xidmət edir. Ona görə müxalifəti yarandığı ilk gündən bu iqtidar yarandığı ilk gündən yalnız mübarizəsini iqtidar, müxalifət üzərində qurub, müxalifətin inkişafına mani olmaq, müxalifət üzvlərinə təzyiqlər göstərməklə davam edir. O zaman o iqtidarın iddia elədiyi olmayan birlik dediyi birlik olacaq mı seçki? Təbii ki, yəni bilirsiniz ki, 2010-cu il parlament seçkilərindən sonra Azərbaycanın iki aparıcı partiyası, Azərbaycan Xalq Cəbhəsi Partiyası, Müsavat Partiyası və eyni zamanda Azərbaycanda fəaliyyət göstərən qeyri-hökumət təşkilatlarının bir hissəsi, müstəqil ziyalılar, müstəqil jurnallar İctimai Palat adlı bir qurumda birləşiblər. Və İctimai Palat adlı bu qurum bugün Azərbaycanda və eyni zamanda beynəlxalq aləmdə Azərbaycanın əsas müxalifət güc mərkəzi kimi tanınır. Çünki Azərbaycanda fəaliyyət göstərən səfirlərin tez-tez İctimai Palatanın nümayəndələri ilə görüşməli, İctimai Palata nümayəndələrinin xarici səfərlərə dəvət olunması, İctimai Palataya bugün İctimai rəydə xalqın böyük ümid bəsləməsi göstərir ki, bugün müxalifətin birliyi əlbəttə ki, İctimai Palatadır. Ancaq sualınıza bir balaca da genişləndirmək istəyirəm ki, biz İctimai Palata olaraq qalmaq istəmirik. İctimai Palata qarşısına məqsəd qoyub ki, biz müxalifətin daha geniş inteqrasiyasına nail olaq. Yəni, burada 2-3 partiya, 4 partiyanın təmsilçiliyi yox, bu rejimə qarşı mübarizə aparan, bu rejimlə barışmayan, bugün yerdilən siyasəti qəbul etməyən insanları İctimai Palata ətrafında birləşdirək, prezident seçkiləri ərəfəsində Azərbaycanda böyük bir müxalifət birliyi yaradaq. Bizim məqsədimiz bundan ibarət. Amma seçki prosesi yaxınlaşdıqca, marafon yaxınlaşdıqca, sanki İctimai Palatanın daxilində də bir narazılıq əmələ gəlir. Vahid namizət məsələsindən bağlı kifayət qədər bir ittihamlar səsləndirildi bir-birlərinə qarşı hər iki partiya. Mən onu ittiham kimi qəbul eləmirəm. Bu, təbii ki, İsa bəyin bilirəm ki, nəyə sözü gətirmək istəyirsə. Hər halda İsa bəyin son açıqlamasında demişdi ki, mən prezidentliyə namizətliyimi verəcəm. Bu məsələlər 2012-ci il iyun ayında da İctimai Palatanın sessiyasında belə bir fikirlər səslənmişdi. O vaxt Azərbaycan Xalq Cəbhəsi Partiyası sədri Əli Kərimli İctimai Palatanın sessiyasında çıxış elə bildirmişdi ki, bizim məqsədimiz bu
bugün deməli vahid namizəd məsələsi deyil. İctimai Palata qarşısına məqsəd qoyub ki, biz indiki şəraitdə kimliyindən asılı olmayaraq indiki seçki məcəlləsindən, Azərbaycandakı indiki durumla biz seçkilərdə qalib gəlməyimizdən asılı olaraq biz bunu reallaşdıra bilmərik kimin namizədliyindən asılı olmayaraq. Ona görə 2012-ci ilin sentyabrında da yəni bu məsələ yenidən İctimai Palatada qaldırıldı və İctimai Palatada yenə Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri bir mənalı mövqeyini ortaya qoydu ki, bu məsələləri mənə elə gəlir ki, müzakirədən çıxartmaq lazımdır. Azərbaycan müxalifətinin qarşısında seçki mühitinin demokratikləşdirilməsi, seçki islahatlarının həyata keçirilməsi, bu rejimə qarşı mübarizə aparan bütün qüvvələrin bir araya gətirilməsi, son nəticədə biz sülalə hakimiyyətinin yenidən Azərbaycanda hakimiyyəti zəbt olunmasının qarşısını almağa çalışmalıyıq. Bu sentyabrdan sonra bu məsələ yəni ki, yenidən öz həllini tapdı və İctimai Palatanın belə bir qərarı olmuşdu ki, məsələ gündəmdən sonra çox təəssüflər olsun ki, mən yenə demişəm mətbuatda deyən, İslam bu məsələdə biraz tərəssüzlüyə yol verilibdir. Bugün qarşımızda bu rejimə qarşı mübarizədə yeganə məsələ demokratik mühitin yaradılması, seçki islahatlarının həyata keçirilməsi, müxalifətin bütövlükdə ümumi xalq hərəkatının yaradılması. Əgər biz ümumi xalq hərəkatını yaratmasaq, seçki islahatlarını həyata keçirə bilməsək, bu rejimə qalib gəlməkdən söhbət gedə bilməz. Çünki bizə acı dərslər var. 2003-cü ildə prezident seçkilərində İsa bəy qalib gəlmişdi. 2005-ci ildə Azadlıq bloku seçkiləri qalib olmuşdu. 2010-cu ildə müxalifət Azərbaycan Xalq Cəbhəsi Müsavat bloku seçkilərin qalib olmuşdu. Biz bunların heç birini reallaşdıra bilmədik. Çünki mövcud şərait bunu bizə diktə eləmirdi. Seçki məcəlləsi elədir ki, demokratik mühit elədir ki, biz bunları reallaşdıra bilmədik. Bu acı dərslərdən nəticə çıxartmalıyıq. Biz seçki mühitinin dəyişdirilməsi, demokratik mühitin yaradılması uğrunda səfərbər olmalıyıq. Qeyd elədiniz ki, gündəmdən çıxarıldı bu məsələ, amma İsa bəyin son açıqlamasından sonra hesab eləmək olarmı ki, gündəmdən çıxmayıb və hər partiya, İctimai Palatada təmsil olunan iki güclü partiya, AKCP və Müsavat, hərəsi öz namizədi ilə qatılacaq seçkiyə. Bunu ehtimal eləmək olarmı? İsa bəyin belə bir açıqlaması var. Mənə elə gəlir ki, bu İctimai Palatanın Koordinasiya Şurasında müzakirə olunmalıdır. Ondan sonra bu məsələyə münasibət bildirilməlidir. Bilirsiniz nə var? Hər bir siyasi partiya lideri təbii ki, hakimiyyət uğrunda mübarizə aparır və Müsavat Partiyasının başqanı olaraq İsa bəyin də belə bir açıqlama verməsini mən təbii sayıram ki, prezident seçkilərinə qatılacaq. Ancaq vahid namizəd məsələsi, orada söhbət vahid namizəddən getmir. Yəni İsa bəy deyir, mən prezident seçkilərinə qatılacağam. Təbii ki, bu məsələlər İctimai Palatada müzakirə olunacaqdır. Ondan sonra müvafiq qərarı. Hələlik deyirəm ki, qarşımızda bir başqa məsələdir. Vahid namizəd məsələsini biz, yəni ki, bu ciddi müzakirə olunmalıdır. Bunun yolları müəyyənləşdirilməlidir ki, vahid namizəd məsələsi necə həll olunacaqdır. Bu İctimai Palatanın, yəni ki, özünün tərkibində səs vermək olunmalı olacaq, yoxsa primeriz üsul, yəni ki, ayrı-ayrı sorğular keçirmək yollar. Bu gələcəyin işidir. Bugün qarşımızda başqa məqsəd durur. Bu seçki məcəlləsindən seçkiyə gedilməsi müxalifətin bir mənalı məğlubiyyəti deməkdir. Baykot məsələsi də gündəmə gəlmişdi. Baykotu necə? Bu şəraitdə nasıl olacaq? Bunu düzdür, müəyyən mətbuat orqanlarında deyirlər ki, Əli Kərimli belə bir müsahibə verir ki, seçkiləri baykot eləyə bilər. Bu 5-6 ay bundan qabaqdır ki, Azərbaycandakı mövcud şərait tələb eləsə, yəni ki, hakimiyyət, müxalifəti daha çox küncə çıxsa, mənim baykot da istisna olunmur. Ancaq bizim seçkiləri baykot eləmək fikrimiz yoxdur. Biz hələ seçkilərə 11 ay qalıbdır, hələ qarşıda böyük mübarizə var. Azərbaycanda ictimai-siyasi vəziyyət elədir ki, burada forsmajor hər bir hadisə baş verə bilər. Ona görə Azərbaycan müxalifəti ayaqda olmalıdır. Azərbaycan müxalifəti daha çox birliyə nail olmalıdır. Baykot məsələsi hələ gündəmdədir. Ona görə biz hələlik mübarizəmizi davam elətdirməliyik və bu hakimiyyəti, ümumi xalq hərəkatını yaratmaq yolla geriyə addım atmağa, seçki islahatlarını keçirməyə məcbur eləməliyik. Ondan sonra vahid namizəd məsələsini müzakirə edib bir araya gələ bilərik. Ümumən, 2013-cü il seçkilərindən nə gözləyirsiniz? Müəyyən dəyişiklik olacaqmı, yoxsa yenə əvvəlki seçki təcrübələrində gördüyümüz? Mənim 2013-cü ilə gözləntilərim çox nikbinə bu məsələdə. Çünki dünyanın düzəni dəyişir. Bizə Ərəb ölkələrində, yaxın şərqdə baş verən proseslər hamıya aydındır ki, artıq dünyada demokratik dəyərlərə, demokratik islahatların həyata keçirilməsinə diqqət artıbdır. Artıq Azərbaycanda da 2013-cü ildə və qarşıdakı illərdə demokratik proseslərin baş verməsi qaçılmazdır.
Çünki dünya artıq avtoritar rejimləri qəbul eləmir. Azərbaycan da təbii ki, hamıya məlum ki, avtoritar bir rejimdir. Burada bir tayfa hakimiyyəti var, burada bir sülalə hakimiyyəti var, burada insanların söz azadlığı, insanların toplaşma azadlığı, insanların öz fikrini azad ifadə etmək azadlığı yoxdur. Ona görə dünyanın son vaxtları fikir verirsiniz ki, beynəlxalq təşkilatların Avropa Şurasının da, Avropa Birliyinin də, Avropa İttifaqının da, ayrı-ayrı beynəlxalq mətbuat orqanlarında, güclü mətbuat orqanlarında Azərbaycan hakimiyyətinə münasibət dəyişibdir və Azərbaycan müxalifətinə müəyyən dəstəklər hiss olunur, müəyyən mesajlar göndərir. Hesab edirsiniz ki, beynəlxalq aləmin təzyiqləri artıb. Bəli, Azərbaycana beynəlxalq təzyiqləri artıbdır və yadınızda da kürü diplomatiyası söhbəti. Avropa Şurasında bunlar hansı oylardan çıxıblar və bunlar artıq açılıbdır bu məsələlər. İndi bugün Avropa Şurasına gedən Azərbaycan parlamentinin nümayəndələrlə adi bir çay içmək istəmir o deputatlar. Çünki məsələlər açılıbdır, bunlar bir çox qurumları hansı yollarla ələ alırlar. Ona görə mənə elə gəlir ki, artıq dünyada proseslər başlayıbdır, Azərbaycanda da bu proseslər yaxın vaxtlarda baş verəcək. Təşəkkür edək, Səmən, studiyamıza gəldiniz üçün, dəyərli fikirlərinizi bizimlə. Və salam, bugünkü gerçəklikdə 2013-cü ilin prezident seçkilərini müzakirə elədik, qarşıdan gələn prezident seçkilərini. Başqa bir gerçəklikdə görüşənə qədər sağ olun.